Hər birinizə salam dostlar, kanalıma xoş gəldiniz. Mən Səccad, bugün qardaşımla birlikdə görmüş olduğunuz belə bir oyunu oynayacaq. Bu oyun əslində, yəni tam oyun deyil, burada belə bir müəyyən bir ərazini verir sizə və 5 dənə round olur. Həmin ərazilərin hansı ölkəyə, hansı regiona aid olduqlarını tapmalıyıq. Hazırsan, Miri? Və başlayaq və bunu da deyim ki, yəni düzgün cavabı tapdıqda burada bura aradır. Hə. Onu demirəm. Yəni ki, mən solla sağ qarışdım. Sağ alt hissədə olan bu xəritədən şeyi seçməliyik. Nəysə, başlayaq. Belə bir ərazidir. Yəni bura asfalt yerdir biraz. Bir fikir bildin. Hə, bildir. Yox, sayır ayrı. Yox, hələ gözəydi, mən hələ bilmirəm. Get bu şeyə bax. Hansına? Yazı, ləfəsi var burada. Rus. Rusiya. Amma... Ukraynada ola bilər. Biz bu xəritədən... Ukrayna. Biz bu xəritədən... Nə? İzberdey... Ukraynana Rusiyanın sərhəddini qoyaq. İkisindən bir ol. Biraz düşündə bir axtar, bax. Rusca oxuya bilsin də. İzberdey... Qadınəs belə bir şey yazdı. Amma bir söz deyim, Rusiyanın yolları... Rusiya yolu diyorum sən? Yox, prosta. Mən məncə bura şeydir, Ukrayna. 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 Meşəliyi özü da Avropa tərəfindən seçə bilərsən sən. Ukrayna özü da Avropadadır. Yox, laf Avropa tərəfindən. Nəysə, bu bax Moskva ilə Ukrayna arasını görsən. Buran işarət deyək. Mən sədirəm Avropa tərəfi çıxır. Ah. 518 kilometr. Bas, nə sən deyə, nə meridian oldu, nə də mən deyən. Şey, Ukraynanın içi. Amma ki mən deyənə çox yaxın oldu. Bir şey ki 518 kilometr. Avropa tərəfində. Deyil, Avropa tərəf yuxarıdır. Uzaqlaşdır bax. Nəysə. Next round. Yenə belə bir yol, yenə yaşıllıq. Avropa düşür. Amma hə, biraz. Bax, bir şey varmı ona nə deyirlər? Yazın. Amma bir söz deyim ki, Kanada da ola bilər, yox, ABŞ da ola bilər. Amma ABŞ-ın yolları falan mən həmişə oran böyük bir şey kimi şey deyirəm, xəyal deyirəm. Aha, bax, stop yazdı, bax, bura üstündə yazdı. Nə? Aret. Aa, bu heç Avropa ölkəsi ola bilər. Çex yazadı. Aa, məncə də. Buralar, harada, nə səhv edir, Çexiya. Alman dil olmaz ki. Çexiya, Slovak. Bu tam ortağa basaq belə. Oha! Bura oradır. Bundan ayrı dil var. Kanada ilə. Şeyin arası, Amerikanın arası. O, orada bu dil istifadə olunur ki. Bildik. Amma Aret, nə bilim. Bu haqda məlumatı olanlar zəhmət olmasa yorumlara yazsınlar. Yəni biz də bilək niyə orada arret yazılıb stop yazılmıb. Nəysə, keçək növbətiyə. Yenə yol, amma... Başqa, bura kənd yoldur nəsə. Kənd yoluna düşür. Yenə ətrafda heç bir... Aha, bura Azərbaycandır. Ola bilər. Amma sizə bir söz deyim, evlərin tikilişi falan, bir Rusiya ədası var, bura nədir belə? Bizim qonşu aydın. Amin. Telefon? Allah, bu SSR-in dövründəki şey olara bildim. SSR vaxtıydı bizə rəngi çəkdi. Mən yenə də bir Rusiya... Azərbaycana yaxın nöqtədə işarə. Yoo, Dərbənd olmaz, Dərbənd biraz sıxlıqdır. Azərbaycana yaxın Dərbənd tərəflərdir. Meşələr Azərbaycan meşələrini oxşuyur. Ya ortalardan bir, Rusiyanın ortalarından bir yeri seçək. Moskva deyil. Yo, Moskva deyil. Bu, insanların az belə seyrə yaşadığı yerlər falan. Seç Sibirə.
Bu arada dostlar, deməli 5 dənə raunddur. Bu sağ üst tərəfdə görəcəksiniz. Biz 3-cü raunddayıq. 1-ci hardasa çox yaxın bildik. 518 km məncə elə də uzaq bir məsafə deyil. Onu düz bilmiş sayaq. İkincisi okeanın o biri tayında idi. O səhv getdi, amma bunu baxaq. Buna da Rusiya deyirik. Baxaq nə olacaq. Mənə çox videoların gəlməyi istəyirsiniz. Ooo! Biri buna bak, 323 kilometr. Bayaqkindən daha möhtəşəm. Mən bunu da düz sayıram və 3-2. Yox, 4025. Aa, 4025-dəki point xalımız var və 4-cü raunda keçirik. Amma Azərbaycanın yanı idi, gördün? Yo, o tərəf idi, qarışdırdın. İndi tam əlaqəsiz bir Palçıq yer. Palçıq vulkanı. Palçıq vulkanı. Azərbaycan. Yo, palçıq vulkanı deyil. Palçıqlı yoldur sadəcə. Quraqlıq. Bura GTA 5-dəki şey oxşuyur, Trevor'ın evi tərəflərə. Buranın düz qalxırsan, orada ayaqport. Tərk edin. Dur. Aa, bura, yəni... Həqiqətən, abış ola bilər bura. Yox, heç belə şey deyildi, yəni. Ki, bir dənə... Arizona. Mədəniyyətdən bir... Arizona. Başın xarabdır. Arizona. Mədəniyyətdən heç bir əsər əlamət yoxdur. Palçıqlı yollar anca. Azərbaycan zaten çıxacaq, ümumiyyəcə yaşayalım. Doşan var burada. Yerdə 25. Biraz qabağa gedək. Aha, deyəsən əsə... oranı da bulurlayıblar. Neysə, bu dəfə Mirinin sözünə qulaq asacağım. Arizona. Arizona falan. Arizona bilmirəm axı Amerikada hansı tərəfdədir. Quraqlıq, Amerikan quraqlıq hissələri biraz da inkişaf eləməmiş hissələrini seçək. Dedi Arizona. Oo, Arizona. 1 2 3. Oo, amma 6. Aa, bura bilsən. Nəsə 6 xal verdi bizə. Niyə bu qədər uzaq? 6 xal verdi, 10.000 kilometr uzaq. Amma ki, mən bu coğrafiyadan... Yox, mən bu coğrafiyadan keçmişdim. Şirədir. Bura Atakama səhrası. Atakama. Ala yaxşı. Hə, ola bilər. Bura dünyanın nəsə ən az... Nəysə də siz bilirsiniz. Ən quraqlıq nöqtələri. 6 xal verdi. Və keçirik sonuncu 5-ci raunda. Aha, bu dəfə daha belə gözəl. We buy cars. Dara bax sən. Toyota. Toyota sein brendidir. İndi Yaponiyanın. Get maşın nömrədən göstərsəklər nə oldu? Sən ağıllısan da biri. Challenge batar. Olmalı bu şey. Stil falan hər şey Amerika stilidir. Və yol keçidə GTA-da görmüşəm, nəmişəm bunu. Piyada keçidə. Kanada'da ola bilər axı. Onlar çox təmizlənir, kanal olaraq. Nə maşinanın nömrəsini baxdı, yoxlar evə. Hamısı bulurludur. Orada yazı var, bir dənə bax yazıya. Yazı var. Fair. Fair nə idi qorxu? Yox, fire idi bu. PlayStation, fair, nəsə belə bir şey yox. Bir yaxınına get, bax da. Dırnaqlar, nails falan. Yəni ki, burada... Bilsiz. Belə bir şey. Almağı, bir söz deyim, yəni bura. Yəni, Kanada olmalı istiyor. Axı, Amerika Kanada, yəni daha bu Canıbı Amerikaza da ola bilməz heç. İngiltərədə ola bilməz, çünki İngiltərədə mən bildiyim qədər idi, belə yekə maşınlar o qədər də sürülmür. Dizel istifadəsi də qadağandır. Adamsa. Mən biləyəm, London içində dizel istifadəsi qadağandır. Neysə. Onda buranı hara seçək? Kanada, Amerika arası bir yer seçək. Nə, mən seçim, nə, hansı? Tamam. Amma Meksika seçmə. Meksika çıxsa sonra. Və baxaq. Ooo! Yenə çoxdur. 1390 kilometrdir deməli. Biz San Francisco-nu seçmişdik, yoxsa? Biz buranı seçmişdik. Biz buranı seçmişdik. San Francisco idi düzgün cavab. Amma ki, yəni, Amerikanı... Məncə düz bildik. Məncə bu da düz olsun. Amma mən Meksikanı seçsəydim, daha yaxın olacaqdı. Meksikanı seçsəydim, tamam, başqa ölkəydi. Ən azından bilirik ki, Amerika Birləşmiş Ştatlarıdır da. Hayda. Amma ki, mən bu düz sayıram. Deməli, onda 5 dənə raundumuz oldu, dostlar. Deməli, ondan... Deməli... Bu düz oldu.
Birincisi düz oldu. 3 dənə düz. 3 düz, 2 səhv. Düzdəki kimə görə də? Yo, yəni ki, yaxın yerlər tapdıq məncə. 3 düz, 2 səhvlə bitirdi oyunu. Mirinlə daha çox videolarımızın gəlməyini istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşənə dək. Bu arada, yeni bir kanal açmışam və o kanalın da linki haralar iyi nöqtəsiniz tərəfdə olur. Nəysə, buralarda bir yerlərdə iyi nöqtəsindən mənə yeni kanalım çıxacaq. Yəni, orada abunə olmağı unutmayın. Gələn videolarda görüşənə dək dostlar. Sağ olun.